Tapşırıqları yaz görək, Emil. Nə verilib orada? 231 millimetri Kvadrat, aha. kvadrat millimetr. Santimetr kvadrata çevirməliyik. Aha, nə edəcəyik? 231-i böləcəyik 100-ə. Aha, 231-i böləcəyik 100-ə. 231 bölünsün 100. Bu da Bu bərabərdir. da bərabərdir. 20 Yox, 2 tam, 2 tam 131. 131 aha, 2 tam 131 kvadrat santimetr. Kvadrat santimetr. Hı -hı. İndi 77 metr Kvadrat metri santimetrə çevirməliyik. Nə edəcəyik? 77-dən vuracaq 100-ə. Yox, neçəyə vuracaq? Bir kvadrat metrimiz neçə kvadrat santimetrdir? Bax, bu yerdə yazmışam. 10 minə vuracaq. 10 minə, 10 minə vuracaq. 77-ni vuracağıq 10 minə. 77 olsun. 10 min bərabərdir 77 santimetr. 770 min kvadrat santimetr. 770 min santimetr kvadrata poz orada yanında yaz, sonra yazarsan. Hı -hı. 770 min kvadrat santimetr. Daha sonra 2700 kvadrat millimetri santimetrə çevirəcəyik. Böləcəyik 100-ə. Santimetr kvadrata çevirəcəyik. Aha. 2700-ü böləcəyik 100-ə. O da bərabərdir 27 kvadrat santimetr. 27 kvadrat santimetr. 27 kvadrat santimetr. Əsad buyur tapşırığı yaz. Aha. Verilən arı Yox, 0,3 hektarı, aha. 0,3 hektarı Kvadrat metrə çevirəcəyik. kvadrat metrə çevirəcəyik. Niyə necə Əsnad? 0,3-ü Aha. 3 vurulsun 10 minə. Aha, çünki bir hektarımız 10 min kvadrat metrdir. 0,3-ü 10 minə vuracaqsın. O da bərabərdir 3000 3000 kvadrat metr. Kvadrat metr. Hı -hı. Sonra o birisini. 4,6 arı kvadrat metrə çevirəcəyik. Nə edəcəyik? Vuracağıq. Aha, arı kvadrat metrə çevirmək üçün 100-ə vururuq. 4,6 vurulsun 100. 100 bərabərdir Hı -hı. Neçə eləyir? 46. 4,6 vurulsun 100. 460 kvadrat metr. Kvadrat metr.